Yeni vloga başlayarak bugün en yanılmamsa biri değil, ikisi. Tarifler de ses alalım. Vlogu yayınlayan da yazacağım deyik tarifi. Böyle, bundan korkmuyorum, bu nazikdir. Sadece mekhlede gedirəm elə ara o tüklü ayakkabıdan almağı. Mən bu, axırda o magazində elə biləcəklər, mən o tüklü ayakkabını alayım. Harbi dedi mən dobe. Mən alveri bacarsa, mənim əlimdən reklam gələr, alver gəlməz. Mənim mamam aldı, özümə aldım, mamam verdim, özümə aldım. Onu xalam gəldi, götürdü, pulum verdi ki, özünüz alırsınız. İndi gedirəm anam üçün təzdən almağa. Çünkü ihtimal yoksa ki, mənim serumu alacaklar əlimdən başqa rəng. Bakın, mən ayakkabı dəyişirəm, alım deyəcəm ki, nələr alım. İstəyirəm indi Berlin Empire'ya keçim. Görüm orada vitamin vardır. Qiyməti uyğun olsa oradan götürəcəm. Olmazsa şokolik səhifəsinə deyəcəm vitamin D gətirsinlər 16 manat. Belə bir çalma aldım. Yanılmamsa 10 manat inşaatçıların qırağında. Biləm. Ya devuşka vastoçnaya. La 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 la. Ayaqqabı axırıncı kremovu tapdım. Kim bu dəfə istəsə verməyəcəm ayaqqablarımı. Pulunu alıb gedib alacağım. Qırmızı sarı qab. Qırmızı sarı rəngləri mən sevirəm amma qışda nə ilə kombinləşdirəcəyimi inanın bilmirəm. Çünki neytral rənglərdir. Amma mənə belə fikirləşdik ki, tay dəyişik kimi paltarı ən başına ən uyğun gəlir. O olsun, indi göstərəm. Deməli, bizdə oldu artıq bir siyara rəngdə. Belə siçan bozu, bir də belə rəngdə. Onsuz da mamın ayağımız bir de detay dəyişik eləyərik. Demişəm ki, istəsə verib ki, pulu da olsa rəngini alaram, olmasa qırmızı. Benim Empire dükkanından neler aldım? Belə bir cappuccino aldım. Var idi klasik, var idi az şəkərli. Şəkəri hiç hoşuma gəlmən, şəkər ataram, problem yox. 7 manat 80 gəlmiş, yanılmıramsa. Bu arada ayakkabı 25 manat idi, başım bəlkə 10 manat. Belə də öskürək üçün cinsilardır. Gəncəsirlə, smarocuna bunu var, bir də bilmirəm nə ilə var idi. Bu nə aldım? Mənim 4 manat 80 gəlmişdi nə idi. Və belə bir torpil diklərdə diklər kirik aldım. Diklər tütləşmir, çünki hansını alıram tütləşir. Bir dənəsi var, mənə yaxşıqda sözünəsin mənəsində hər indi tütləşməyə başlayıb. Sözü gətir, minimum 4 manat. Maksimum mənə yaş var. Deməli, kapçını 7 hashtag, silka 5 hashtag, dərman 4,60. 18 manat 20 dəfik. Bu arada uzun mikrokartına istifadə etməyi unutmayın. İnşaatçılardan komplimentin Rusiya Fiyonasiyasının qızıl maskadır. Bunun ağı da vardı, yaşlı da hamısını alacaqdım. Sadəcə pulum çatmadı, gələn dəfə alaram. Və Dr. Rachel'in Gialaron turşu kremini alacaqdım. 5 manat 50 qəpiyə. Mən sizə deyim ki, bu komplimentli Dr. Rachel'de Organic Kitchen'de çalışan mağazalardan alın. Çünki Instagram səhifləri dədələrinin qiymətini qoyub. Valla, bacarana can qurban Allah hər kəsə bazar versin, yaxşı alver də eləyə bilirlər. Sözün əsli mənasında mən o qiymətə satsaydım bunları. Əsli mənası elə rahat ki, başımdan çıxartmıram. Maskadan sonra öskürək əmələ gəlir məndə. Maska taxmışdım öskürəkdən, deyən ömrəm. Sözün əsli mənasında siz izləyicilər alıcı tipində məni linç edərdiniz ki, ay rəhmi orada o qiymətədə dədən qiyməti niyə qoyursan amma? Alver eləməyi bacarını can qurban. Mən reklamı bacarım, alveri yox. İnanın. Keçdik. Deməli, gold maskdır, yaş əleyhinədir, antivazrastnoidur, qızılıdır. Kompleks, vitamin kompleksləri kalsi var, tonus və elastiklik verir. 20 dəqiqə üzdə saxlayıb yuyursuz, nəmləndirir, xırda qırışlarının içini doldurur və qidalandırır. Ağın da yaşılını da almaq fikrim var və Dr. Rachel'dən olan patçilər var idi, onu almaq fikrim var. Bir də Hyaluron turşusunu almaq fikrim var, amma gələcəkdə. Belə bir üzük aldım. Bu üzüyü mən nə ilə kombinləşdirəcəm? Bir saniyə. Belə bir üzüklə kombinləşdirəcəm. Bunu bir səhifədə xanım işlədir də, bir qeym səhifəsi var. Ortada bijuteriyada satır. O belə üzükləri üst-üstə taxır. Çaşıb bundan da alacaqdım bu 5 qaşdan. Pulunu da vermişdim, yaxşı ki tanıyırlar. Sonra dedim, üzrlü sahib, məhz o üzükdən varımdır. Ona görə belə kombinləşdirib də taxacam. Yəni, insan var xoş deyir. Mən əvvələ belə xoşlamırdım, amma artıq xoş deyirəm. Bu var idi, bu 5 qaş. Bunu da aldım. Çox xoşum gəlir, qızıl modelidir, Shine Accessories-dən. Səhifələrini istəməyin, reklam olsun deyə səhifələrini yazmayacağım, amma adlarını duyuram, özünüz Instagramda filan tapa bilərsiniz, adreslərin filan. Hamısı bunlar inşaatçılarda yerləşir. Bu mağazinin adını bilmirəm, yalan deyərəm. İnşaatçılarda bir papaq satılan mağazaydı, belə meyvələr satılan yerdə. Düşəndə aşağı, heç baxmadım adı nədir, belə.
Amma yenə də deyirəm, belə daha çox xoşum gəlir. O xanımda görmüşəm, arxa plandan qorxmayın. Belə, papaq da ki, elə isti saxlayır başımı, heç çıxartmaq istəmirəm. Hə, üzüyü də 9 manat aldım. Bundan da var idi, 6 manat idi, 5-ə düşmüşlər. Amma yenə də deyirəm, yadıma düşdü ki, bu üzükdən evdə var. İnşallah sağlıq olsun, salamatçılıq olsun. Nərgizimlə görüşüm var. İnşallah Nərgiz icazə versə. Nərgiz mənim izləyicim idi və biz onunla dostlaşmışıq. Ən sonunda görüşəcəyik. Nərgiz çox savadlı bir xanımdır, cavan bir qızdır. 25-26 yaşlarında, Almaniyada da təhsil alır, master klassı. Hal-hazırda karantinə əlaqədar olaraq distansiyon təhsil alır. Hər kəs elə savadlı olsun. Ümumiyyətlə mənim izləyicilərim çox maarifli, savadlı, sosial statusundan asılı olmayaraq özüm kimi maarifli, savadlıdır. Çünki mən maarifli, savadlı insanları sevirəm. Həmişə təhsilinizi artırın, kitablar oxuyun filan. Bəsməkən sabah Nərgiz icazə versə, Nərgizlə də kadrlar çəkərəm. Görüşsək, gəzəcək, şəkil filan da çəkdirəcəyik inşallah. Maskamızı taxdıq, içəridə danışa bilmədim, gedirəm Nərgizimlə görüşün, inşallah bir saatin içində çataram. Hə, kurtkanı deyirdim, ax, mamam da vardı, mənki də. Valla, mənki bilmirəm nə oldu, kiməsə verdiyim, ya nə oldu, ya kiçik oldu, ya nəsə oldu. Mən də biləm ki, heç nə cırılmır. Bizdə kümbohdan düşər, amma cırılmaz. Şükürlər olsun, bəlkə bir iki rəf olub ki, nəsə cırılsın. Hə. Və bu mamanki də, bunun da frençi var, deyir, saxla zamanı, saxla zamanı, gələr zamanı. Yenidən bu dəri pencəklər son trend olub, ona görə elə də olub ki, hə, o vaxt maman razmerini mənə olur, mənim də frençim biraz mənə böyük idi. Əslində, pencəyim də mənə böyük idi, amma pencəyim nə oldu, valla bilmirəm. Bir kiməsə verdim, yarımdır. Nəysə, axırı bunu giyindim. Çünki son trenddə və əsr dəridir, əslində. Biz o vaxt yaxşı qiymətə almışdıq, hə? 100 manat, 100 manat olanda. Mən sizə bir 10-15 ilin söhbətini eləyirəm. 10 il nədir? Hadisə 15 ilin söhbətini eləyirəm. 25 il olanda vintage sayılı, 80 il olanda antik. Hə, Bakıda vintage. 100 almışdıq, 120 almışdıq. Nəsə belə bir şeydir. 100-120, 100-120 olan vaxtlarında. Gedirəm. Nərgiz icazə versə, göstərəcəm görə şəkilləri də filan çəkdirsək, şəkil çəkənim yoxdur bloqa paylaşım. Vallahi də billahi də. Bir də balaxanaya getmək istəyirəm. İndi karantin müharibə filan bitsin, inşallah. Gedim balaxanada görüm kimi tapıram şəkil çəksin mənə. Mən gedən yol elə dardı ki, elə dardı ki. Gəlinlər asta-asta, uşaqlı, böyük uşaqlı dınamıram. Böyük elə asta-asta gəlir, elə bir bulvarda gəzməyə keçib. Görsən, dardı da, ay yol. Cəmaat da keçir, yol da versən. Yəni ki, elə yol eləyiblər ki, yol çəkən arxasına ləhənət. Bir adam güclə, bax, indi heç olmasa iki adam yerləşən səkildə. Orada bir dənə yer var, bir ayağın üstündə bir adam yeriyə bilər. Onu da elə nazdan gedirlər, elə nazdan gedirlər. Baxmayaraq, mən hərdən səlimdən gedirəm. Tez-tez gedirəm ki, bu insan da keçə bilsin. Yox, bizdə mənim içində olmayan, mənim olmayan içində p. Makyajımı bəyəndiniz, istədim çəkim. Hazırlaşam. Amma sonra gördüm, vaxtım az qalıb da çəkə bilmədim, qaçdım. Nərgiz. Bəndə Nərgiz, salam. Здравствуйте, salam, привет. Hi guys, mənə bir şey deyirəm, hi guys, kimdəsiniz? Hi. Gördünüz Nərgiz, mənim şöyə gedirik gəzməyə. İçəri. Harada nə tapsaq, orada şey eləyəcəyik, şəkil çəkdirəcəyik. Ona görə də İnstagrama yazılırsınız, şəkillərimə baxırsınız. Nərgizə də yazılırsınız, orada müharibə gedir. Qarabağ müharibəsi nambet o. Orada, hə, orada. Mən gəldim. Bildiyiniz kimi Səlimin səsinə baş qoşmuruq. Bildiyiniz kimi mən vlog çəkirdim. Başım qarışdı Nərgizlə söhbətə. Vlogu çəkib başa çıxmadım. Elə bir damcı Nərgizi göstərdim. Nərgizin şəkillərini paylaşmıram. Nərgiz yeganə adamlardan, təkbik adamlardan şəkil çəkdirməyi xoşlamır. Amma mənə çox gözəl şəkillər çəkib gələcəkdə paylaşacaq. Nərgizin hədiyyələrini göstərim sizə. Bu ikisini Almaniyadan gətirib. Almanca yazılıb çalışacağım oxuyum. Bu da ki, Arzum, Huda Beauty.
Trendset de rəngi, indi dodağımda da göstərəcəm sizə. Bir de Sun Dance, yəni ki, günəş rəqsi. After Sun Lotion, günəşdən sonraki lotion, 24 saat, bilmirəm, yəqin nəm saxlayır ya neynir. Pantenolla nətsə, çünki mən almanca bilmirəm. Amma bilirəm ki, günəşdən sonra olan lotiondur. Çox sağ olsun, Nərgizim. Sonra yenə də həmin firma Sun Dance firmasından 30 SPF-lidir. Günəşdən qabaq günəşlənmək üçün çəkilən lotiondur. Üz, boyun və dekoltə üçün. Üzünə baş qoşmuruq. Qəhvəyə tanına trendsetter də. Bu da Beauty'nin mini pomadası. Çoxdan arzulayırdım. Sağ olsun, Nərgiz verdim. Təbii elədim. Qəşəm. Son vaxtlar mən nude rəngləri çox sevirəm, bildiyiniz kimi. Əlbəttə ki, dodaqdan tünd görünür. Çox sağ olsun. Sən blogger olma. Çox çətindir blogger olma. Çox çətindir. Sağ olsun, Nərgiz. Sən böyük arzum idi. Bu da beauty. Dəyər arzular reallaşır, vizualizasiya etmək lazımdır. Bunlar da çox şirindirlər. Hətta travel boydadırlar. Çantaya belə yerləşər. Nərgizim çox sağ ol. Bayan artıq olsun. Toyun da geçin-geçin bəyəzən gəlsin deyilmə. Davam edirik. Dünənləri heyim yox idi. Göstərməyə baxımız kitab mağazasından 2 ədəd second hand ikinci əl kitab almışam. Amma heç demək ikinci əldir. Sadəcə endirimləndir. İkisinə 11 manat vermişəm. Hərəsi 5 manat 50 qəpik. Dəm. İkisi də mən valla oxumamışam Türk yazıçılarının. Fatih Murad Arsalın da ikisi də biri zor qadın kitabıdır. Digəri də yalnız gözlərin için. Anladığım qədər məhəbbət romanıdır. Yəni vaxt keçirmək olar. Qarşı-qarşıydı. Oysa hər şey nə qədər kolay gözüküyordu. Onu əldə etmək nə qədər zor ola bilirdi ki. İçində bulunduğu maddi sıkıntılardan qurtulması için kəndisini gənc adamın kollarına bırakması yetərliydi. Kolay olması gərəkirdi, amma yanılmışdı, həm də çox. Məhəbbət romanı olmalıdır. 25 Türk lirəsi Türkiyədədir, burada bilmirəm nə qədərdir. Hələ bunun yemin kitabı da var. Bəyənsəm, yemini də mütləq olaraq alacağam. Aa, çox neymiş ki bu. Deməli, var şahane gəlin. Var ya, yalnız gözlərinin içini almışıq. Şahane gəlini və yemini də almaq lazımdır ki, tamamlansın. Zor qadın. Sevirəm çox səhifəsi olan kitabları. 621 səhifə. Digəri də yalnız gözlərin için sevgi nələrə əngəl ola bilər? Əngəl ola bilər. Acı dolu bir kalbin ilacı ola bilirmi? Gizəmli bir adama olan öfkəyi çox edə bilir. Ya da bitməz sanılan bir nefrətin verdiyi sizi dinləndirə bilirmi? Bu da 25 lirədir özünlüyündə burada deyə bilmərəm. Bu da 776 səhifə. Deyəcəksiniz, ləyəm, bu kitabları nə vaxt oxuyacaqsınız? İnanın, bu müharibə başlayanı bir cür səhifə kitab oxumuşamsa, məftunu ya oxumamışamsa, həvəsim yoxdur, sayanı vaxt oxuyub başa çıxacaqsan bu qədər kitabı. İnanın, müharibə başlayanı oxuyub başa çıxmağa vaxtım yoxdur, həvəsim yoxdur. Bir cür səhifə oxumuşam məftundan. Yalnız sosial mediada qırğınla məşğul olan ermənilərlə, inanın, Facebook səhifəm dünənləri 30 günlüyünə blok oldu. Sözün düzü axı, gözü deşir. Farslar demişkən, hərfi rast, təl həst. Yəni ki, sözün düzü, hərfi mənada, hərfin sözü, sözün düzü acı olur. Bunlar da sevmir axı sözün düzün deyəndə bu məxluqatlar. Allah onları yer üzünə nə bilim, cəza göndərib cəza. Belə, Bakumozdan ala bilərsiniz. Bakumoz kitabdan reklam dediniz, pulumu almışam. Bakumozda ikinci əl kitablar da bəzən saxlar və çox sərfəli qiymətləri üçün ikinci əl demərsiniz. Çox təzə halda, mənim kimi kim desə kitabları çox gözəl və təzə halda saxlayan biridir. Hərəsini almışam, oxuyub başa çıxmıram. Hər cay serialı bu məftun və hər cay kitablar əsasında çəkilib. Amma dünyanın uyanışı kimi yalnız sujet xətti eynidir. Hadisələr bir qədər başqa cür cərəyan edir. Kino tam dəyişilib həm Atiyyə dünyanın uyanışında, həm də ki məftuna dünyanın uyanışı demişkən, dünyanın uyanışı 2-ni axtarıram. Amma biraz baxadı, gözləyim harada endirim kampaniyası və yaxud second hand olsa alaram. İnşallah, nə bilim, Allah erməniyə lənət eləsin, yer üzündən kökünə, əslin tumunu kəssin. Düzdür, qarmış eləmək düz deyil, amma erməni insan olmadığı üçün insana bənz.
gözəl cəhənnəm elçisi olduğu üçün qarmış eləmək olar. Bəlkə onda keyfimiz açılar. İnşallah qələbə xəbərləri də gələr mütləq olaraq. Qələbə bizimdir mütləq. Çünki ədalət bizim tərəfdədir. Yaradan, yeri göyü yaradan. İstəyirsən dindar ol, istəyirsən ateist ol, istəyirsən demokrat ol. Həmişə yadınızda saxlayın. Ali qüvvələr həmişə ədalətin tərəfindədir. Hara gedirəm? Gedirəm təlim qutqasının bir hissəsi var, onu qopardı. Orada krivo ilə yapışdırmaq lazımdır. Bir də o günləri bloqlarda gördünüzə qırmızı belə məxmər köynəyim var. Onu da ağzı zapaqla da belə abiliniyə. Bir də ambalaca yerdən də açılır, sürpriz göstərirəm. Keçən ildə nə gedirəm? Gedib başa çıxmıram, qeyim aşağıda dərsdən. Burada bir dərci var, xoşum gəlmir kişilə və heç nə sərxoşdur. Xoşum gəlmir, sarımsaq gəlir. Sevmirəm o kişini. Hə, gedim görüm aşağıda kim var, kim yoxdur. Deyilə aşağıda dərzlər var. Birini də tapmışdım, verim onu tikdirsinlər. Verim inşaatçılara. Biz də dərziyə gedib çıxmamışam, dedim gedən ayaqda verərəm. Yol ölçməyim ora bura. Yenə hara gedirəm, tici kərəbəyə. Mən onların planını dolduracağım, görüm normal rəngdə açsam. İndi bu bura xalama o ayaqqabıdan istəyir. Getdim. Dediyim kimi qırmızıya sarı oldu, yaşlı adamda yox. Qız deyir ki, bəlkə sən qiyinəsin, onu xalı versin. Dirəm qırmızıyla saatindən, qışdan əylə kombinləndim. Dərzəyə getdim, knopka yapışdıracaq. Bir də ki, köynəyimi dikəcək. İkisini bir yerdə 3 manat verdi. Yalnızdakı olacaqdı. Bir 5 manat, 6 manatdan aşağı verməyəcəyiz. Bir dənə xasiyyəti var yalnızdakı. Nə verərsən, verərsən, nə verirsən, yəni istəyirəm götürməyəyim, gəlib çıxardım. İndi avtobusdan düşürəm, arxada bir mama aşağıda kirayən düşür, uşaq adamın üstünə çıxır. Axırda demək, qızım itələmə, yəni ki, o uşaqdır, uşağa nə deyə bilərəm ki? Ana deməlidir ki, bala, qabaqda adamın üstünə çıxmaq olmaz, qabaqdakıları itələmək olmaz. İndiki cavanlar uşaqlarını tərbiyə vermirlər. Çox əfsus, yəqin evdə üzəri ilə tərbiyə görür. Yəni, yenə bilirəm, uşaqda bir şey yoxdur, o uşaqdır. Uşaq... O gil qablar düzəldilir, o cür bir şeydir, necə eləyərsən, ya plastilinlə necə düzəldərsən, elədir. Sonra da həmin şəxsdə, hələ gələcəkdə özü uşaqları böyüyəndə, ləncində cavanlardan hələ elədir, qəşəncək cavab görəcəklər. İndiki cavanlar, dedəm uşaqlar, da yenə dedəm uşaqdır, uşaq dedim, başa düşdü. Bir ana söz demir ki, ay bala, dayan, özü qız uşaqlardır. Ar olsun İranlı. Gəldim. Belə bir Dr. Rachel'in Lakme inşaatçılardan aldım. 5.50'ye belə bir kremin aldım. Əslində Kitayındır, Çinanındır. PRS yazılı, Public Republic China deməkdir. Səlim səs salmam. Amma çox tərifliyirlər. Hələ əlimdə krem var, hər ehtimal üçün aldım. Nə vaxtsa test edəndə sizə deyəcəyim. Yaxşıdır, ya pisdir. Bunu yaxşı olar mağazalardan alın, çünki əldə deyilirdi, onlayn mağazalarda, Instagram səhifələrində hər şey baha satdıqları kimi, bunu da 8 manatdan 15 manat arası satırlar. Hər yenə Dr. Rachel'dən iki dənə uzaqdan bir-birini oxşur, amma fərqlidir bloggerlarında görmüşüm. Əvvələn mən bu laqları sevmirdim, indi aşıq olmuşam. Florman Full Color'un... FC Sports göstərsə 66 sinamon rəngi və FC 10 adını oxusan. Xırda yazılı Penthouse-dur, nədir? Penthouse-dur, Penthouse-dur deyəsən. Penthouse adlı rənglərini almışam. Bundan əlavə orada inşaatçılarda mağaza var. Bir parvaq kimi hər yerdə şan aksesuarı, yəni sumkalar satılır, çantalar. Orada gördüm ki, belə bir maska var. Burasında hətta Chanel-in işarəsi var. UDM olar qara maskadır. Bunu da 2 manatdan aldım. 8.90 bunlara verdim. 2 manatı dərziyə də 3 manat. Qiymət soruşmağı sevənlərin fərqinə. Var insanlar ki, maraqlanır həqiqətən almaq üçün qiyməti. Valla, hamı mağazalara gedir, hamı da qiymətləri qəşəkdir. Çox nadir aldı, kimlərsə çıxmaz evdən. Adam da var ki, elə belə, duru vayıcı ruslar demişkən, əsas o da nəsə söz soruşsun. Boş-boşuna qiymət soruşsun. Hani qiymət xətrinə oturub baxanlar var, onları mən biraz ağıldan kəm hesab edirəm. Nəysə,
Qiymətlər də dedim sizə. Bununla da aldıqlarım bitdi. Yəqin indi tamamlayaram sizə bu videonu. Anadır arzulara tarkaman Qarabağ. Danışan dil dodağa tarkaman Qarabağ. Qarabağ can Qarabağ ana yurdum. Qarabağ can Qarabağ ana yurdum. Bu sədalar altında videonu tamamlayaq. Bayağı bir video gördüm Instagram'da. Yaralı əskərimiz de yaraldı. Ağırdan ölür ama bu mahnını oxuyur. İnşallah qələbə bizim olacaq. Çünki Qarabağ bizimdir, bizim olacaq. Bayağı bir erməni haradasa yazıb ki, deyir, ahirətdə deyir, ermənilərə kim nə deyir, onun deyir, cavabını soruşacaq. Məhəmməd Peyğəmbər də soruşacaq. Məhəmməd Peyğəmbəri ortaya niyə salmışsınız? 124.000 Peyğəmbər. İçində Məhəmməd Peyğəmbər və İsa Peyğəmbər daxil olmaqla. Neynəsinlər ki, siz satanistsiz? Əksinə, kimlərə zülm etmişsiniz, hansı millətlərə zülm etmişsiniz, onlardan ahirətdə cavab soruşacaqlar. Yəni, siz ermənilərindən cavab soruşacaqlar və sizi Qafqaza yerləşdirənlərdən cavab soruşacaqlar. Bizlərdən, yox, dəyət oğru ilə bağırdı, doğrudu bağrı çatladı. Allahım, çox qəribəsi odur ki, onlar öz yalanlarına inanırlar və inanmaq qabiliyyətləri, inandırmaq qabiliyyətləri var, amma bu qabiliyyət çox gözəl bir şeydir həyatda, inandırmağı bacaran adam. Deyir, qara məni basınca, mən qaranı basım. Belə, bu sədalar altında bitirirəm. Heyf ki, Nərgizlə gəzəndə çəkmədim, başım çəkəcəkdim. Başım o qədər söhbətə qarışdı ki, gələn dəfə harasa çıxanda Nərgizlə ya digər kimdənsə mütləq çəkərəm sizin üçün vlogu filan. Kafedə filan da oturduq, entre kafesində kruasanla çay içdik. Başım söhbətə qarışdı, vallahi yadımdan çıxdı, üzürlü sayın. Bununla bu sədalar altında bitirəm. Mən YouTube kraliçəsi Rəhmə Aflatın bu və digər videosunu bəyəndinizsə, like işarəsini, yəni bəyəni işarələri ilə, kommentlərlə, yəni rəylərlə məni motivləşdirməyi unutmursunuz. Eləcə də siz kənardan kanalıma abunə olanlar həmçinin və kanalıma abunə olmağı unutmursunuz. Kanalıma abunə olduq dizin qrov işarəsini tıklamağı unutmursunuz ki, hər dəfə yeni paylaşım gəldikdə dərhal sizə bildiriş gəlsin. Siz də sevdiyimi unutmursunuz. 7-24 daxili və xarici gözəl olmaq dilə ilə. Hər zaman baxımlı, marifli, savadlı və səbatlı olmaq dilə ilə. Cəhalətdən uzaq olmaq dilə ilə. Hər zaman barış, sülh içində olmaq dilə ilə. Hər zaman sağlam, səhətdə olmaq dilə ilə. Ən əsası pozitiv və xoşbəxt olmaq dilə ilə. Və bütün mənfi meyarlar, bütün mənfi ünsürlər, bütün mənfi insanlar, xüsusilə də real həyatda uzaq olmaq dilə ilə sizdən ayrılıram. Məni sevənləri, mənimlə həmrəy olanları, mənimlə həmfikir olanları sevirəm. Məni bəyənənləri də bəyənirəm, məni bəyənməyənləri 5 gün qabaqdan bəyənmirəm. Siz də elə olun. Bu söz haterları yandırır. Bəli, bəli, haterlar. Siz mənim başmağımı, ayaqqabımı giyinə bilərsiniz. Mənim yerişmi yeriyə bilmərsiniz. Ona görə də çıt da çıt, çıt da çıt, çatlasın, pırtlasın, çıtlasın, pırtlasın. Yanın, tökülün, dislike qoyanlar da. Hərdən birdən pis komment yazanlardır. Çünki siz paxılsınız. Paxılınız da cəhalətdən irək gəlir. O, siz də atıram blokam. Bloka atmaq mənim virtual ailəmdən qovulmaq deməkdir. Evdən qovulmaqsa, gərək insan o qədər səviyyəsiz olaraqsın ki, kiminsə evindən qovulsun. Mən də virtual evimdən qovuluramsa, deməli səviyyəniz aşağıdır. Sizlərə də məsləhətim odur, sizləri bəyənməyənləri, sizləri başbeyinə aparanları elə həyatınızdan qovun çıxardın. Siz də sevdiyimi unutmursunuz. Bu gözəl istifayız günündə ayrılıram. İnşallah qələbə xəbərləri ilə yeni vloglara başlamaq diləyi ilə sizlərdən sevdiyimi unutmursunuz. Özünüzdə müqayət olun, gələn görüşlərdə. Xoşçakalın, özlərim.